Salam, hər vaxtınız xeyirli olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün sizə yeni satışa çıxarılmış 4 sot torpaq sahəsində tam paket sənəd olan kupçalı, ipotekaya yararlı, şəxsi tikili 3 mərtəbə həyət evimizlə tanış edirəm. Bir daha vurğulayıram, evimiz ipotekaya tam yararlıdır, kommunalları hər birisi qaydasındadır. Şəxsi bir tikili evdir, kolonlar üzərində tikilibdir. Ünvandakı magistral yola, əsas yola çox yaxın bir ərazidə yerləşir. Baxın, hal-hazırda evimizin bağ hissəsini göstərirəm. Baxın, 4 sot torpaq sahəsində yerləşir. Həyətinin yay mətbəxidir, sanitar qovşağıdır. Baxın, burada belə bir qudmanı bulağı var. Moyka deyərdim. Evimizi buradan da belə göstərim sizə. İdeal bir ərazidə yerləşir. Müxtəlif növ bar verən meyvə ağacları. Baxın, bu formadadır. Mavisidir, vurulub. Həyətdə əlavə olaraq mətbəxini göstərim sizə ki, gördüyünüz kimi bu hissədə mətbəxidir. Həyətdə əlavə olaraq sanuzelidir və ehtiyat su bakıdır. Həyət gördüyünüz kimi ağlay daşlarla döşənilibdir. Evimizə gələn giriş qapısıdır. Baxın, evini, ev boyu mavisi qılıbdır. Çox planlı bir şəkildə tikilmiş bir evdir. Bir daha vurğulayıram. Şəxsi tikili kolonlarla tikilmiş bir evdir. Yəni, belə deyim, satış evi deyil ki, durum nəsə tərif vuram. Şəxsi ev deyiləndə bilinir ki, adı üstündədir. Giriş qapısından içəri daxil olduqda belə bir geniş dəhliz. Qeyd edim ki, sol tərəfdə, baxın, çamaşırxana burası salınıbdır. Kombi sistemi burada quraşdırılıb. Və keçək evimizin əsas təqdimatına, dəhliz hissəsinə. Dəhlizdən içərisi daxil olduqda üzbəz yerləşir mətbəximiz. Sağda yerləşir geniş bir qonaq otağı, solda isə yerləşir sanuzel və pilləkənimizin altında qladovka, ikinci mərtəbəyə qalxan pilləkən. Qeyd edim ki, evimiz 2 mərtəbə plus mansard. Başlayaq geniş belə bir qonaq otağımızdan. Baxın, çox geniş, gözəl bir qonaq otağı var. Onu da qeyd edim ki, gördüyünüz əşyaların hər birisi qalacaq. Əşyalı və əşyasız qiymətlə təklif olunur. İrəliyən dəqiqələrində açıqlayacağım. Baxın, çox gözəl belə bir geniş qonaq otağı. Pəncərəsi birbaşa bağa baxır. Döşəməsi taxtadır. Mərtəbə arası monolit beton. Və birinci mərtəbəmizdə yerləşən mətbəximiz. Ünvan yenə deyirəm, ideal bir ərazidə yerləşir. Abşeron rayon Masazır qəsəbəsində, Masazırın girişində, birinci araz marketin arxa hissəsində yerləşir. Tavanı, asma tavanla yığılıbdır. Pilləkənimizin altında belə bir qladovka. Qeyd edim ki, pilləkənimiz də adi taxtadan deyil, meşə materialını ağacdan yığılıbdır. Və ikinci mərtəbədə, qalxmamışdan bəri başına açıqlayım ki, 3 yataq otağı yerləşir. Baxın, belə bir, burada bir açıq yer. Otaqlar kvadratı yetəri qədər genişdir. Evimizin silinməsi kombi sistemi, mərkəzləşdirilmiş kombi sistemi binalardakı kimi. Daha bir yataq otağımız, pəncərəsinin qarşısı açıq. Daha bir yataq otağımız. Evimizin bu yataq otağının ən üstün cəhəti, baxın, eyvana çıxışı olmağıdır. Və qiyməti açıqlayım, dolu əşya şəkildə 200 min manatla təklif olunur. Əşyasız şəkildə isə 190 min manatla təklif olunur. Təbii ki, real alıcılarımıza razılaşmaq olacaq. Üçüncü mərtəbə, yəni mansard, açıq bir mansarddır gördüyünüz kimi.
3 pəncərə var. 1 3-cü pəncərələrimiz. Evimiz Abşeron rayonu Masazı qəsəbəsi 1-ci Araz marketin arxasında yerləşir. Şəxsi bir evdir, qupçalıdır. 3 mərtəbə. Qiymət də ki, bir daha vurğulayıram, razılaşma yolu ilə olacaq. Ətraflı məlumat üçün öncə onu deyim ki, videonu bəyənib yorum yazmağı unutmayın. Ətraflı məlumat üçün isə 070-330-90-055-558-51-58 nömrəmlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.